Asan olarak ise qoz çəpiri. Salatım hündür olsun deyə eyni üsulu yenidən təkrarlayıram. İsteyenler salatın arasına istiyotda səpə bilərlər. Gördüyünüz bu şəkildə idi, qırağına qoz səpiri. Siz istədiyiniz kimi bəziyə bilərsiniz. Çoxları yumurtanın sarısından və süyüddən istifadə edir. Mən elə xoşlamadığım üçün nardan istifadə elədim. Ayrıcanlar bu salata çox gözəl dad verir. Artıq salatımı bəzəyib qurtardım. Soyucuda bir gün saxlayıb kəsə bilərsiniz. Soyucuda bir gün saxlayıb kəsirəm. Hazırlayan hər kəsə müşəlsin deyirəm. Videonu bəyənib kanala abunə olmağı unutmayın.